həftə keçdi və bu deməkdir ki, Ləziz Səyahət yenidən efirdədir. Bizi izləməyə davam edin, çünki biz bu günləri Azərbaycanın gözəl bölgəsi olan Qusardayıq. Qusardan salamlar! Ləziz Səyahət Qusarda. Ləziz Səyahətdə. Sizə bu adı kim verib belə şaqqallat? Bu günləri Qusarda çıxan pişirilir. Ləziz Səyahət Qısarın kuxnada. Ləziz Səyahət verilişinin sponsoru olan payım keşlə, kalbasalar və sasiskaları çox dadlıdır və belə deyərdim, halal haraqramlı olan kalbasalarımızı bütün marketlərdə görə bilərsiniz və bu o deməkdir ki, payım keşlə sasiskaları və kalbasaları halal şəkildə kəsilir, halal şəkildə bişirilir və halal şəkildə marketlərə, biz insanlara çatdırılır. Halal şəkildə olan doktorski kalbasası, pişmiş kalbasası, pişmiş kalbasanın balaca, baxın belə bir şəkildə, südlü sasiskaları, baxın və belənçinə çeşidlərdə olan sasiskaları. Odur ki, sizin də soyducunuzda hər zaman payım keşlə sasiskaları və kalbasaları olsun, çünki payım keşlə sasiskaları və kalbasaları hər kəsin payıdır. Bəs mənim payım? Sənin payın. Payım. Hər kəsin payı. Ləziz Səyahət verilişinin baş sponsoru Yağmur Cehizlik. Əsl subay qızların məkanı olan, əsl evini belə deyərdim, yeni təmirdən çıxartmış insanların məkanı olan Yağmur Cehizlik məsələ sizin məkanınızdır. Çünki burada qiymətlər çox ucuzdur, həddindən artıq ucuzdur və sizin aldığınız məhsulları evinizə pulsuz çatdırırlar. Hər şeyi tapa bilərsiniz orada. Çılçıraqlar, xalçalar, mətbəx qabları, şüşə qablar, xrussal qablar, hər şeyi orada tapa bilərsiniz. Xalçalar. Və demək olar ki, burada bəlkə də deyəcəksiniz ki, Sevinc elə verilişində tərifləyir bu Yağmur Cehizliyi, amma həqiqətən, min eşitməkdənsə bir görmək daha yaxşıdır. Gedin Yağmur Cehizliyə, hələ belə heç nə almağa getməyin, hələ belə gedin baxmağa. Görəcəksiniz, qiymətlər o qədər ucuzdur ki, sabah gedib evinizdən pulu götürüb, məhz Yağmur Cehizliyə gedəcəksiniz ki, çoxlu çeşidlər alasınız özünüz üçün. Ləziz Səyahət Veriliş tərəfindən gedib müraciət eləsəz ki, biz məhz Ləziz Səyahət Veriliş tərəfindən gəlmişik. Onlar sizə çox endirimli qiymətlərlə həmin aldığınız məhsulları sizin evinizə pulsuz çatdıracaqlar. Buyurun, Yağmur Cehizlik sizin yolunuzu gözləyir. Ünvanlarımız Bakı-Qazax yolu Göran dairəsi, Bərdə şəhəri, Bakı küçəsi, Gəncə şəhəri, Tağı Arani və Kimyacılar küçəsinin kəsişməsi. Qusar rayonunda bayraq meydanındayam və burada insanlar gəzişirlər. Nəsə rus dilində danışırlar. Ya turistdirlər, ya qusarlıdırlar, ya qonaqdırlar. Salam aleykum. Salam
Necəsiz? Azərbaycanla başa düşürsünüz? Понимаем всё, да, хоть говорить не можем, но всё понимаем. Qusarlısız, turistsiz? Но мы родом из Qusar, я здесь родилась, честно говоря, уехала отсюда уже давно, но каждое лето приезжаем сюда, прекрасный город, мне здесь нравится, у меня здесь родня живёт. Очень красиво, даже я довольна. Я очень скучаю по этим местам. Я думаю, что многие туристы приезжают и могут только любоваться вот этой красотой на самом деле. Спасибо вам, удачи вам. Спасибо. Bax belə, demək, xanımımız dedi ki, mən özüm Qusardan idim, amma burada yaşamıram, neçə illərdir ki, Rusiyada yaşayıram, amma buranın yəni gözəl təəssüratlarını bildirdi ki, məhz Qusarın bu cür gözəlliyinə heyrandır və tez-tez bura gəlir, yəni Qusarda yaşadığını heç vaxt unutmur. Bax belə, ləzzi səyahət davam edir, bizimlə qalın, Qusar rayonundayıq. Ləziz səyahət verilişi Qusar rayonundadır. Məşhur ictimai siyasi xadim, tarixi şəxsiyyət Nəriman Nərimanovun heykəlinin önündəyəm. Məhz bu gözəl geniş park Nəriman Nərimanovun adına Nərimanov parkı adlanır və çox gözəl aura var burada. Payızın əsl belə deyərdim, payız əhval-ruhiyyəsini məhz mən bu parkda gördüm və biraz axşama doğru gedir, amma istərdim ki, qarşıma ilk çıxan, yəni Qusar cəmaatından, belə deyərdim, insanlarından səmimi bir söhbət edim. Görək nə olacaq? Gəl Elnur, hələ ki gəzək parkı. Qoş bücündən olanlar məhz burada bu heykəlin qabağında dayanıb şəkil çəkdirə bilərlər. Qoş və yaxud oğlaq bücündən olanlar. Hansı bürcdən Elnur? Balıqlar. Kuku, salam mələkim. Necəsiz? Yaxşıyam, adınız nədir? Mənim adım Şəfiqədir, sizin adınız nədir? Mənim adım Sevincli Ləziz Səyahət Verilişin nənəm. Şəfiqə, hardan gəlirdin? Mən məktəbdən gəlirdim. Hansı məktəbdə oxuyursan? İkinci məktəbdə. İkinci məktəbdə. Özün Qusardansan, Qusarda olursan? Hə. Qusar necə rayondur? Yaxşı rayonda xoşuma gəlir Qusardan. Yaxşı rayonda xoşuma gəlir Qusardan. Gəl bura, belənçinə. Neçinci sinifdə oxuyurdun? Dördüncü. Bugün dərslərindən neçə aldın? Beş. Hansı fəndən? Riyaziyyat və rus dilindən 5 almışam. Rus dilindən. Bizim üçün rus dilində bir dənə şeirdir. Və yaxud mahnı oxu. Yadımda deyil. Yadımda, yaxşı. Kameramıza nə demək istəyirsən? Mən buradan öz sinif yoldaşlarıma və anama, atama salamlar göndərirəm. Ləziz səyahət Qusarda. Bayaqdan bu parkı gəzirəm və zövq aldığım bu gözəl parkın direktoru mənim sol tərəfimdə dayanıb. Xoş gördük, özünüzü təqdim edin və bu park haqqında, biraz Qusar haqqında bizə məlumat verərdiniz. Nərimanov adına Qusar Mədəniyyət və İstirahət Parkının direktoru Sənan Xəlilov. Qusar Mədəniyyət Mərkəzi Parkı Nərimanov adınadır. 1853-cü ildə gördüyünüz park təşkil olunub. Rus zabitləri tərəfindən təbii meşədən çəpərlənərək gördüyünüz bağ hasarlanaraq indiyəcən mövcuddur. Və Qusar cəmatında həm də qonaqların ən sevimli istirahət məkanlarından biridir bura. Qusar rayonu 1934-cü ildə təşkil olunub, əvvəl rayon mərkəzi Hil kəndində olub, sonra isə Qusara köçürülüb. Qusar tarixdən ümumən çox qədim tarixə malikdir. Əsl Qusarın yerləşdiyi yer biraz sol tərəfdədir, 1-2 kilometr oralar sonradan dağılıb və sonradan bu çayın qırağını köçürülüb. Əhalisi təxminən bir 20 min nəfərdir bu saat hal-hazırda. Rayonun əhalisi 96 min nəfərdir.
əsasən ləzgilərdir. Bundan başqa da azərbaycanlılar və müxtəlif millət, yəhudilər, ruslar və bir çox başqa xalqların nümayəndələri burada yaşayırlar. Ümumən götürdükdə bu parkda onlarla müxtəlif ağac növləri vardır. Endemik növlərdən burada elə bitkilər var ki, heç yerdə, məsəl üçün, bitmir. Məsəl üçün, yabanı sarımsaq bitir burada otlardan. Sonra ağaçlardan burada cökədir, sonra şabalıd ağacıdır, akasiya ağaclardır. Üç müxtəlif növdə akasiya ağacı mövcuddur burada. Ona görə biz də çalışırıq ki, parkımızı qoruyaq, saxlayaq. Amma bəzən görürsünüz ki, bu böyük ağaclar, 300 illik ağaclardır, onlar yıxılırlar. Bu vaxtı çatıb onların bəzilərinin. Rayon rəhbərliyi tərəfindən parka xüsusi qayğı göstərilir, bura əhənglənir hər il. Hər il bunun deməli, bütün o yarpaqlar zada birazdan bunlar yığışdırılacaq hamısı. Buralar tərtəmiz olacaq, hələlik biz gözləyirik bu yarpaqların hamısının tökülməsini. Yarpaqların da öz gözəlliyi var, parka çox gözəl, belə deyərdim, xəzan bir bu havası verir. Sizin kimi qonaqları görməyimizə həmişə burada şadıq. Qusar rayonundayıq. Məşhur dramaturq, şair, rus şairi Mikhail Yuryevich Lermontovun yaşadığı evin qarşısındayam və çox şirin bir evdə yaşayıb məşhur şair Mikhail Yuryevich Lermontov. 1837-ci ildə böyük rus şairi Mikhail Yuryevich Lermontov bu evdə yaşamışdı. Qusar rayonunun burada qəşəng meşələri var. Mən indi o meşələrə qalxıram. Çox qəşəng yerdir. Ay, nə qəşəng yerdir. Deyirəm ki, burada qəşəng klip çəkdirmək olar, hə, Elnur? Müğənnilərə ideya verdim. Gəlin burada klip çəkdirin. Sevinç həmişə sizə ideya verir, gəlin. Nə qəşəng yerlərdir. Ah, ah, ah. Həqiqətən, Azərbaycanın bölgələri çox gözəldir. Hərdən mənə çatmır. İnsanlar gedirlər, pullarını xərcləyirlər xaricdə belə yerlər. Amma həqiqətən, Azərbaycanın, baxın, meşələri özəl payız vaxtı, xəzan vaxtı, ümumiyyətlə, təbiət daha gözəl olur. Əsl sevincin vaxtıdır. Payız vaxtı, xəzan və Sevinç Musayeva. Elnur, necəsən? Bugün heç səninlə danışmamışam. Neyi çıxartmısan oradan? Ses gedir. Gedir. Ay, səs var. Ay, qız, neyi səsə? Necəsən, Elnur? Niyə belə? Elnur, bizim Elnur bölgələrə gəlir, bir gündən artıq qala bilmir. Bakı üçün darıxır. Onu ora çəkən insanlar var, yəni. Və keyfi açmaq üçün neyinim, Elnur? Bəlkə burada bir ləzgin qoynayaq. Ləzginka. Həqiqətən, bax, belə təbiətdə mən Elnur, operatorumuz Elnurdan fərqli olaraq bölgələrə gəlirəm, heç Bakıya getmək istəmirəm. Amma məcburuq, çünki biz ləzgin səyahət olaraq verilişləri montaj eləməliyik, hansı ki bizim montajımızı bəzi verilişlər kopya eləyirlər. Heb yoxdur, halal xoşunuz olsun. Biz ideyanı biz veririk həmişə. Odur ki, görün necə gözəl meşə, görün necə gözəl... Ayda adamın lafa oxumaq təbi gəlir. Burada şəkillər çəkdirəcəm, doyunca, doyunca. Sevgilim görüşə çağırmış məni, mən necə unudum olub keçənin. Külək niyə belə əsirsən külək, niyə ümidimi kəsirsən külək. Külək niyə belə
əsirsən külək, niyə ümidimi kəsirsən külək. Həqiqətən, belə təbiət qoynunda insan rəsm əsəri də çəkər, mahnı da oxuyar. Nə bilim, romantik insan deyiləm, deyilənə görə. Amma burada həqiqətən belə romantikliğim tutub. Onda Şahdağa gedən yol tərəfdəyəm. Burada Xutorok restoranı yazılıb. Yəni, mənə dedilər ki, Xutorok tərcüməsi balaca meşə, balaca məkan, belə deyərdim, ev. Dedilər ki, baxın, bəs bu restoranda ən qədim yeməkləri olan qusarın yeməklərini biz görə bilərik, həm dada bilərik. Həm də düşündüm ki, mətbəx bölməmizdir. Qusardayıqsa, qoy qusarın ən qədim yeməklərindən hansısa bir yeməyi varsa, onu bişirək. Oy, oradan ləzginka səsi gəlir, Elnur. Gedək. Oynayarıq. Abba, gəl. Hossə. Orada bir də cici var, Elnur. Ay Allah, yaşıl, yaşıl. Ay, nə gecə yollandı bu? Allah saxlasın. Çək Elnur onu, bax bunu. Bir yanı göstər, bir yanı göstər. Başımı çevir bir tərəf. Hoppa. O yana bak. Salam aleyküm. Sizin oğlunuzdur. Allah saxlasın. Allah saxlasın. Hoppa, gəl gedək. Gəl. Gəl mənimlə gedək ora. Salam aleyküm. Salam, salam, salam. Aha. Burada nə gedir belə? Məşqdir, nədir? Salam, mələkim. Necəsiz? Burada nədir belə? Məşqdir, yoxsa? Məşqdir, yəni rəqs eləyəcək inşallah. Rəqs eləyirsiniz. Buradan gəlirdim, mən Xutorok restoranına, yəni ki, demişlər gəlməliyəm. Burada mətbəx bölməsini çəkməyə. Nəsə diqqətimi çəkdi sizin rəqsləriniz. Bu ləzginka. Siz bilirsiniz, mənim ləzginka ən çox sevdiyim rəqsdir. Bilmirəm, indi bildim. Çünki biz hara getdiksə, el şənliklərində, hansısa bir tədbirdə, birinci deyirəm ləzginka oynamaq istəyirəm. Bəlkə mən sizdən yaxşı oynayıram. Ola bilər. Özünüzü təqdim edin, zəhmət olun. Elçin Xəllim. Deməli, bu rəqs qrupunun adı nədir? Ləzginka Assa. Aha, Ləzginka rəqs qrupu və bədir... Ləzginka Assa rəqs qrupu. Ləzginka Assa nə demək? Assa, belə oynayanda qışqırıq da, yəni Assa deyə, o təb gəlir bizə. Assa. Ay, siz Assa deyirsiniz. Ha, oynayanda Assa. Amma mən Hossa eşidirdim axı. Assa, Assa. Onu soruşacaqdım ki, niyə ləzgin koyanda dedilər Hossa, belə bir şey. Deməli, o təb deməkdir, təb gəlir, qışqırırsınız. Olar biraz, bir dənə oynayasınız nəsə? Olar. Mənə nəsə öyrədə bilərsiniz? Öyrədirik. Onda Elnur, gəl baxaq, görək necə oynayırlar. Görək, biz yaxşı oynayırıq, olar.
Rəqslərlə mən təngi nəfəs olmuşam. İstədim kurtkamı çıxardım, amma elə təb gəldi mənə ki, mən əslində çox sevdiyim rəqslərdən biridir. Amma bu lezginkanın hansı növüydü? Bu lezginkanın yəni azartlığında, yəni cərtliyidir. Aha, yəni burada cəlt olmaq lazımdır. Çünki lezginka musiqisinin çox növləri var. Bəli, çox həmişə oynadığımız var. Dərən, dərən, dən, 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 dərən, dərən, dən, bax. Onu biraz asta-asta ritimlərdə başlayanda normal də təngi nəfəsəm. Necə siz sevirsiniz özünüzü? Özümüz çox yaxşı, çox gözəl. Ləzzət həyatda, ləzzət həyatda.
Kada oynadım. Ayaqlarım da ağrıdı. Təngi nəfəs oldum. Çox belə deyərdim də pozitiv bir aura var idi burada. Amma indi biz gedirik mətbəx bölməmizə görək. Xotorok restoranında bizim üçün mətbəx bölməsində nə bişirəcəklər? Getdi gəlinir. Kəsinin səbirsizliklə gözlədiyi ləziz səyahətin sonuncu bölümü olan mətbəx bölməsi. Biz bu günləri Qusar rayonunda Xotorok restoranındayıq. Yəni balaca kənd, balaca meşə belə bir tərcüməsi var. Sağımda bu Xotorok restoranının aşbazı Rəmziyə xanım, solumda isə yenə də Xotorok restoranının aşbazı Şokolad xanımdır. Necəsiz Şokolad xanım və Rəmziyə xanım? Yaxşıyıq, sağ olun. Şokolad kimi. Sizə bu adı kim verib belə Şokolad? Atam qoyur. Qorki şokolad, sladki çay. Necədir? Spasiba. Ay, siz doğrudan şokoladlı da adınız, hə? Bək qızartma da, məni dedin də. Nə gözəl addır. Mən ümumiyyətlə şokoladı sevirəm. Şokoladla həmişə çay içməyi çox sevirəm. Bunu bilənlər bilir. Odur ki, adınız kimi də özünüz də yəqin şokolad kimi, qəşəng, şirin, əl işləriniz də şokolad kimidir. İnşallah. Xanımlarımız bu günləri Qusar mətbəxinə aid olan nə bişiriləcək? Çıqan. Çıqan ləzgi yeməyidir. Aha. Çıqan ləzgi yeməyidir. Biz bir dəfə Alma bayramında olduq Qubada. Orada ləzgilərin süfrəsi var idi, Şokolad xanım. Orada çıxan gətirmişlər, mən yedim, o qədər dadlı idi. Elnur, yadındadır da, sən də. Ay, sağ ol, dedik, nə yaxşı dadlı yeməkdir. Ümumiyyətlə, çıxanın mənası nə deməkdir? Çıxanın mənası, çıxandır da, bizdə elə bir mənası yoxdur onun ləzgi dilində. Çıxandır da, isti yeməkdir. Pizza kimi gedir belə bir şey.
Aha, xanım dedi ki, qədimi yeməkdir. Təxminən neçə yaş olar bu yeməyin? Nə bilim, axırıq. Yəni, çox əvvəllərdən, çox qədimlərdən, təbii ki, bəlkə də heç onda siz də yox idiniz da, belə deyərdim, biz də yox idik, bu xanımlar da yox idik. Elnur, zəhmət olmasa həmişəki kimi, bu günləri Qusarda tıqan pişirilir, Qusar rayonunda. Minyumuz, artıq xəmir yuğrulub, xəmirə duz istiyot qatılıb, maya qatılıb mı? Mayasız xəmirlərimiz var, kündələrimiz, soğanımız var. Bu nə ətidir, xanımlar? Bu qoyun ətidir, mal ətindən də eləmək olar. Aha, burada amma qoyun ətindən mal əti qarışıqdır. Unumuz var, kartofumuz var, istiyotumuz var, duzumuz var, quyruğumuz var və şit yağımız, belə deyərdim, şit yağımız var. Siz hazırsınızmı xanımlar? Hazırım. Onda bu menyudan da əlavə bizim tıqanı pişirməyə iki xanımımız var. Odur ki, Qusar rayonunda, Xutorok restoranında nə bişir? Təbii ki, tıqan. Başladıq. Rəmziyə xanımımız tıqan yeməyimizin artıq xəmirini yaydı. Sonra nə inirik? Sonra da yağlayırıq bunu. Yağlayırıq o yağla. Çox maraqlı yeməkdir. Həm də mənə elə gəlir ki, çox doyumlu və tutumlu bir yeməkdir. Məncə, hər gün bundan yesək, günə bir kilo artmaq olar, hə? Olar. Əsl qışın yeməkdir, belə deyərdim. Ah, Elnur, görün necə maraqlı. Mən belə deyərdim də, elə bil ki, qoğal elədik. Biz evdə, Novruz bayramda qoğalı belə eləyirik, qəşəng. İndi bu qalmalıdır, yoxsa necə? Yayırıq da sonra qutardım. Yenidən yayırsınız. Aha, davam edirik. Artıq Şokolad xanımımız da başlayır. Şokolad xanım, neçə il aşbazsınız? Bəlmi? Bir il yarım. Bəs niyə adınız Şokolad, amma bir il yarımda aşbazsınız? Şokolad yəni çoxdan aşbaz olmalıdır. Sənətinizi sevirsinizmi? Hə. Rəmziyə xanım, bəs siz neçə ildə aşbarsınız? 10 il olar. Artıq 10 ildir bizim Rəmziyə xanımız. Artıq deyərdim ki, öz sözünü demiş aşbazlardan biridir. Artıq Şokolad xanımda qəşəng, deməli, xəmir yayılır. Sonra içinə neçə qaşıq yağ vurulur? 2 qaşıq, 3 qaşıq. Onun bükülmə anları çox maraqlıdır. Elnur, onu diqqətlə bir də çəkərdin. Qoy, əgər bizə baxan xanımlarımız varsa, onu yəni dəqiqliyi ilə tutsunlar və ola bilsin evdə. Bax, görün nə qəşəyin bükülür, deməli, yanlardan belə çəkilir. Sanki bir qoğal. Bizim qoğal iri qoğallardan. Əla. Artıq xəmirlərimiz hazırdır. İndi içlik hazırlayır xanımımız, Şokolad xanımımız. Kartofu xüsusi bıçaq var. Xüsusi bıçaqdır da bu, yəni kartof üçün. Onu qəşəng belə doğruyur, asan. Sonra ora nə əlavə olacaq? Soğan. Soğan, ət. Aha. Quyruq, duz, istiyot, yağ. Bizi izləməyə davam edin, çünki ləziz səyahət Qusarova. Ləziz səyahət Qusarın kuxnada. Bu o deməkdir ki, ləziz səyahət Qusar mətbəxindədir. Bərəkətli Kuray. Rəmziyə xanım, o nə söz idi, elə dua oxuduz, ya nədir?
Yəqin xanım dua oxuyur ki, mən odum, mən odum. Elədir. Əslində nə dediniz siz? Ləzgi dilində dediniz. Ləzgi dilində dedim ki, bərəkətli olsun. Aa, bərəkətli olsun. Necə olunu deyilir? Ləz, amma bərəkətli kuray. Bərəkətli kuray, bərəkətli olsun. O gün olsun, hər bir işlərimiz bərəkətli kuray. Artıq bayaq dediyimiz qoğal kimi xəmir yayıldı və Rəmziyə xanım hazırladığı içliyi artıq onun üzərinə yayır. İçliyimizdə bir daha xatırlatmaq istəyirəm ki, kartof, ət, duz, istiot, yağ və quyruq var. Bayaqki prosesdə gördünüz ki, artıq onlar necə doğranılır, içlik hazırlanır. Şokolad xanımımız artıq öz, demək olar ki, çıxan yeməyinin üslüyünü artıq hazırlayır. Bax belə, çıxan yeməyi demək olar ki, sonlarına artıq gəlmişik. Mən Qubada Alma Bayramında olanda biraz datdım. Ləzgilərin mətbəxindən çıxan çox dadlıydı, çox xoşuma gəlmişdi. Odur ki, bir ataların misalı var, Elnur. Min eşitməkdənsə bir görmək yaxşıdır. Qismət belə oldu ki, biz gəldik Qusara və Qusarın gözəl yeməklərindən, qədim yeməklərindən biri olan çıxanın necə bişirirlər, artıq onu şəxsən mən gördüm. Qaldı çıxanımızı sobaya yerləşdirmək. Əziz tamaşaçılar, ləziz səyahətin daimi izləyiciləri, məhz mətbəx bölməsini sevən izləyicilərimiz. Biraz da səbirli olun. Neçə saada pişər zəhmət olmasın o deyərdir? Bir saata. Deməli, çıxan yemək bir saada pişir. Odur ki, biz bir saatdan sonra belə deyərdik, bu çıxan yeməyini artıq degustatorlarımızda, qonaqlarımızda əyləşib restoranda. Odur ki, gərək Rəmziyə xanım udacaq, yoxsa Şokolad xanım udacaq. Bizimlə qalın. Xoş gəldi üçün, düz dedim, yoxsa necə? Xoş gördük sizi. Demək, artıq bizim çıxanlarımız hazırdır və bizim degustatorlarımız əyləşib. Mən sizdən xahiş edirəm. Bilirəm ki, siz bu restorana tez-tez gəlirsiniz, buranın gözəl təamlarından dadırsınız və buranın iki aşbazı yarışır. Hər ikisi çıxan pişirib. Deməyəcəm hansı aşbazın ki hansıdır, hansı aşbazın ki hansıdır. Siz hər iki çıxandan zəhmət olmasa çəkəcəksiniz qabınıza, hansı çıxan dadlıdırsa onu mənə deyəcəksiniz. Bu dadlıdır, bunun biraz duzu azdır. Aha, demək axsaqqalımız, adınız necə oldu? Cəmaləddin. Cəmaləddin müəllim, belə deyərdim, Xutorok restoranına tez-tez gəlir və buranın dadlı yeməklərindən, təamlarından dadır. O, bizim sağ qabımızdakı çıxanı bəyəndi. Zəhmət olmasa, siz də eynən sağ qabımız və sol qabımızdakı çıxanlardan öz, bax, nimçəyinizə çəkərdiniz qabınıza və mənə deyərdiniz dadını. Yağlıdır, biraz yağsızdır. Duzu yenidir Cəmaldan. Yox, bu hər adamın özünün fokusu var. Mənim fokusum da belədir ki, o mən deyə... Bu biraz yağsızdır. Aha, siz hansını bəyəndiniz? Sağ qab yoxsa sol qab? Yağlı. Aha, deməli həm Cəmal müəllim, həm də Cavan oğlan? Vüqar. Aha, Vüqar qardaşımız eyni qabdakı, belə deyərdim, çıxanı bəyəndi. Çox əsaslar olsun ki, üçüncü insana ehtiyac olmadı. Bu ləzgi çıxan həmişə biraz yağlı olmalıdır. Yağsız olanda biraz yaxşı olmur. Aha, başa düşdüm. Başa düşdüm. Ona görə də çox vaxt degustatorlarımız, belə deyərdim də, biri sağ qabı bəyənir, biri sol qabı. Ona görə üçüncü insana ehtiyac duyulur. Odur ki, siz hər ikiniz sağ qabı bəyəndiniz deyə, mən belə deyərdim, biraz da tamaşaçılarımız səbirli olsa, mən artıq bir neçə saniyədən sonra biləcəksiniz ki, bizim Şokolad xanım çıxanı gözəl oldu, yoxsa Rəmziyə. Yoxsa Rəmziyə xanımın. Birazdan az sonra bizi izləyin.
Ləziz səyahət verilişinin sponsoru olan payım keşlə, kalbasalar və sasiskaları çox dadlıdır və belə deyərdim, halal haqramlı olan kalbasalarımızı bütün marketlərdə görə bilərsiniz və bu o deməkdir ki, payım keşlə sasiskaları və kalbasaları halal şəkildə kəsilir, halal şəkildə bişirilir və halal şəkildə marketlərə, biz insanlara çatdırılır. Halal şəkildə olan doktorski kalbasası, pişmiş kalbasası, pişmiş kalbasanın balaca, baxın belə bir şəkildə, südlü sasiskaları, baxın və belənçinə çeşidlərdə olan sasiskaları. Odur ki, sizin də soyuducunuzda hər zaman payım keşlə sasiskaları və kalbasaları olsun, çünki payım keşlə sasiskaları və kalbasaları hər kəsin payıdır. Bəs mənim payım? Sənin payın. Payım. Hər kəsin payı. Ləziz səyahət verilişinin baş sponsoru Yağmur Cehizlik. Əsl subay qızların məkanı olan, əsl evini belə deyərdim, təmirdən, yeni təmirdən çıxartmış insanların məkanı olan Yağmur Cehizlik. Məsələ sizin məkanınızdır. Çünki burada qiymətlər çox ucuzdur, həddindən artıq ucuzdur və sizin aldığınız məhsulları evinizə pulsuz çatdırırlar. Hər şeyi tapa bilərsiniz orada. Çılçıraqlar, xalçalar, mətbəx qabları, şüşə qablar, xrussal qablar, hər şeyi orada tapa bilərsiniz. Xalçalar. Və demək olar ki, burada bəlkə də deyəcəksiniz ki, Sevinc elə verilişində tərifləyir bu Yağmur Cehizliyi, amma həqiqətən min eşitməkdənsə bir görmək daha yaxşıdır. Gedin Yağmur Cehizliyə, hələ belə heç nə almağa getməyin, hələ belə gedin baxmağa. Görəcəksiniz, qiymətlər o qədər ucuzdur ki, sabah gedib evinizdən pulu götürüb, məhz Yağmur Cehizliyə gedəcəksiniz ki, çoxlu çeşidlər alasınız özünüz üçün. Ləziz səyahət veriliş tərəfindən gedib müraciət eləsəz ki, biz məhz ləziz səyahət veriliş tərəfindən gəlmişik, onlar sizə çox endirimli qiymətlərlə həmin aldığınız məhsulları sizin evinizə pulsuz çatdıracaqlar. Buyurun, Yağmur Cehizlik sizin yolunuzu gözləyir. Ünvanlarımız: Bakı-Qazax yolu Göran dairəsi, Bərdə şəhəri, Bakı küçəsi, Gəncə şəhəri, Tağı Arani və Kimyacılar küçəsinin kəsişməsi. Ləziz səyahət verilişinin təşkilatı dəstəyi Armada Mebel. Armada Mebel'də həm klasik, həm avantqard, həm də modern üslubda olan mebellər var. Siz də öz evinizi zövqlü görmək istəyirsinizsə, Armada Mebel'ə mütləq baş çəkin. İlin sonuna qədər Armada Mebel öz endirim kampaniyasına davam edir. Əgər siz ləziz səyahət verilişinə baxdınızsa, həmən Armada Mebel'ə müraciət etsəz, sizə 10%-dən 50%-ə qədər endirim kampaniyası olacaq. Ünvanlarımız çox əsasdır. Bakı-Sumqayıt şosesindəki Bizim Ev Mebel şəhərciyində Armada Mebel və Babək prospektində Monte Carlo Şadlıq Sarayının 1-ci mərtəbəsindəki Armada Mebel. Evlərinizin zövqlü mebelləri yalnız Armada'dan keçir. Görə, baxın, bu gözəl şarfa görə, rüqzaqıma görə, kurtkama görə və şalvarıma, koftama görə tozlu Bakuya dərin təşəkkürlərimi bildirirəm.
Bugünkü saç dizimim və makyajıma görə stilist Mədinə xanıma təşəkkürlərimi bildirirəm. Əziz tamaşaçılar, gəldik ləziz səyahət verilişin sonuna və ən maraqlı, ən dadlı məqamına. Çünki burada hədiyyələr var, burada yarışma var, rəqabət var. Qusar rayonundaydıq və belə deyərdim, tərcüməsini deyim birinci, çox xoşuma gəlir. Balaca meşə, balaca belə deyərdim kənd. Xutorok restoranında iki aşbazımız yarışdı və mən həmişə aşbazlardan, ümumiyyətlə xanımlardan soruşuram ki, kim ki yarışır? Sizcə hansı xanım udub? O altıncı hiss deyilən bir şey var da, yəni ola bilər də bir ki, deyilsin ki, məsələn, o xanımdır, bax, mən udumuşam. Şokolad xanım. Aha, həmşəki kimi. O xanım deyəcək, o xanım, o xanım deyəcək, bu xanım. Şokolad xanım. Hansı xanım udur? 100% Rəmziyyə xanım. Oo, altıncı hiss, bax, belə 100%. Odur ki, mən hər ikinizə təşəkkür edirəm. Deməli, degustatorlarımız datdılar. Hər iki degustatorumuz eyni qabda olan tıkanı bəyəndi. Hər ikisi də dedi ki, çox dadlıdır. Sadəcə sağ belə deyərdim, qabdakı tıkan biraz yağlı idi və duzu normada idi. Odur ki, bizim iki hədiyyəmiz var bugün. Ləziz Səyahət Verilişinin təşkilatı dəstəyi olan Esbutik ətir mağazasına təşəkkürümüzü bildiririk, xüsusən də Samir müəllimə. Baku Molda yerləşən Esbutikdən hədiyyəmiz əsas olaraq bizim bu gözəl xanımımızadır, Rəmziyyə xanımadır. Əl çalın, zəhmət olmasa. Rəmziyyə xanım, sizin tıkan bəyənildi, belə deyərdim, sizin tıkan daha dadlı oldu. Odur ki, bizim təşkilatı dəstəyimiz olan Esbutikdən bu gözəl ətri istifadə edərsiniz gülə-gülə. Hər dəfə də istifadə edə Ləziz Səyahət komandasını yadınıza salarsınız. Amma biz şəxsən öz verilişimizin də adından ikinci xanımımızı unutmuruq. Şokolad xanım, bu mətbəx əşyasıdır. Bu da şəxsən bizim Ləziz Səyahət verilişindən sizə hədiyyədir. Siz də bunu hər dəfə istifadə edəndə bizi yada salarsınız. Təşəkkürümü bildirirəm. Əziz tamaşaçılar, Ləziz Səyahət Verilişini, məhz Ləziz Səyahət Verilişini izləyən izləyicilər. Bugün Qusarda olduq və bugünləri Qusarı sizə təqdim etdik. Mətbəxini, gözəl yerlərini, belə deyərdim, ən gözəl təamlarını və Qusar haqqında nə bilmirdiksə onu. Gələn həftə harada olacaq, gələn həftə hansı bölgədə olacaq və gələn həftə mətbəx bölməmizi harada edəcəyik, bax, bunu elə gələn həftə biləcəksiniz. Odur ki, gələn həftəyə qədər bizi izləməyə davam edin. Hələlik!